xəstələ də uzadılmış vəziyyətdə əsas vacib odur ki, yerdə düz sərhədə olsun. Bu qarın üstü nahiyəsi əllə əllənib yumuşaq hissəyə gəlib bir bəlkəcə sümüyə dilənəndə orta xəttdə. Bu o demək ki, siz ə, bu döş sümüyünün ən aşağı qütbünə, burada xənçərə bənzər çıxıntı var. Ona toxunduz. Ürəyin proyeksiyası bizə lazımdır ki, ürək sıxaq. Ürək yerləşir bu xənçərə bənzər çıxıntıdan sonra. Yəni xənçərə bəcər çıxıntığı keçmək üçün iki barmağımızı qoyuruq onun üzərinə və ondan sonra əlimizi qoyuruq. Bu o demək ki, biz təxmini ürəyin üzərinə düşmüşük və iki əlimizi bax bu şəkildə qıfıllayaraq qoyruq döşümüzün üzərinə və əllər düz bir vəziyyətdə, oturul vəziyyətdə başlayırıq ürək sıxmağa. Burada neçə dəfə sıxmaq vacibdir? Deməli, sıxılma qomaldı hər hansı 4-5-6 santimetr dərindlikdə, az olmaz 3 santimetr sıxsaz ürək sıxılmayacaqdır. Vacib odur ki, ürək sıxılsın, qan beyinə gitsin. Bunu 20 saniyə ərzində 30 sıxma ilə məldir. Ondan sonra pauza edib dərhal nəfəsə keçir. kip ə, sıxaraq dodaqların bu dodaq dodağa təmas deyil. Dodaq icra ediyənin dodaqlara, yəni ağzı elə açılmalıdır ki, onun ağız boşluğunun ətrafın tam qapası kip germetik. Və burnunu sıxaraq qəflətli bir tənəffüs verməli. Yəni uzun uzadı yox belə qısa amma təzyiqlə. Və o nəfəs verəndə deməli nəfəs yolları ə, havalana bilər və burada da iki nəfəs verirsən. 5 saniyə təxminən ərzində iki nəfəs. Deməli 30 vurğu iki nəfəs 32. Bax bu arıcılıqla nəfəs verməli idi icra edən. Burada hətta bəzən belə bir sual verirlər ki, bəs ola biləsim ki, bəs sıxdıq qabırğa sındı misal üçün də. Onda nə edəyək? Hətta bu halda belə ə, dayanmaq məsləhət deyil. Çünki qabırğa sındığı insanı təbii ki öldürməyəcək də, amma ə, bu ürəyin işlənməsi və nəfəsin olması insana təbii ki ölümə apara bilər. Və bunu o vaxta qədər icra etməlidir ki, yardım gələninə qədər.